Amerika Birləşmiş Ştatları Dövlət Katibi Entoni Blinken Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə telefonla zəng edib. Birləşmiş Ştatların Dövlət Katibi Azərbaycan-Amerika ikitərəfli münasibətlərinin inkişafına toxunaraq əlaqələrin daha da möhkəmləndirilməsinin önəmini bildirib. Enerji təhlükəsizliyi, regional təhlükəsizlik sahələrində əməkdaşlıq qeyd edərək, Cənub Qaz dəhlizlərinin uğurla icra edilməsinin mahiyyətini vurğulayıb. Azərbaycanın Əfqanistanda sülh məramlı missiyada iştirakını yüksək qiymətləndirib. Telefon zənginə görə minnətdarlığını bildirən dövlət başçısı İlham Əliyev Azərbaycan Birləşmiş Ştatlar ilə əlaqələrin zəngin tarixə malik olduğunu qeyd edib. Cənab Qazdehçi layihəsinin icrasına verilən dəstəyə görə Birləşmiş Ştatlar hökumətinə bir daha təşəkkür edib. Regional təhlükəsizlik sahəsində əməkdaşlığa toxunan prezident İlham Əliyev Əfqanistanda sülh məramlı missiyanın fəaliyyətə başladığı ilk mərhələdən Azərbaycanın oradakı iştirakının önəmini vurğulayıb. Söhbət zamanı Ermənistan-Azərbaycan müharibəsindən sonraki vəziyyətlə bağlı fikir mübadiləsi aparılıb prezident İlham Əliyev bu məsələ ilə bağlı Azərbaycanın mövqeyini çatdırıb. Azərbaycanın ermənilər tərəfindən tağaddılan ərazilərində bərpa işlərinin həyata keçirildiyini qeyd edib. Prezident İlham Əliyev eyni zamanda regionda kommunikasiyaların açılmasının önəmini vurğulayıb və uzunmüddətli sülhün təmin edilməsi ilə bağlı Azərbaycanın mövqeyini diqqətə çatdırıb. Prezident İlham Əliyev və Birləşmiş Ştatların Dövlət Katibi Atətin Mins qrupunun gələcək fəaliyyəti ilə bağlı da fikir mübadiləsi aparıblar. Telefon danışıqı zamanı tərəflər Azərbaycanda demokratik proseslərin inkişafı, insan hüquqlarının təmin olunması, siyasi pluralizmin qorunması və təmin edilməsinin önəmini vurğulayıblar. Entoni Blinken bu ildə Azərlığa dəstək aktına 907 dəlişin müvəqqəti dayandırıldığını qeyd edib. Prezident İlham Əliyev bununla bağlı minnətdarlığı bildirib. Azərbaycan prezidenti eyni zamanda bu günlərdə Birləşmiş Ştatlar prezidentinin dırnaq qarası Erməni soyqırımı ilə bağlı bəyanatı ilə əlaqədar qeyd edib ki, Türkiyə Azərbaycanın yaxın dostu və müttəfiqidir. Postmuharibə dövründə bölgəmizdə çox önəmli və müsbət rol oynayır və Birləşmiş Ştatlar prezidentinin bu açıqlaması Azərbaycan rəhbərliyi və iqtisadiyyatı tərəfindən narahatlıqla qarşılanıb.